BMT Təhlükəsizlik Şurası Ukrayna məsələsi ilə bağlı ötən gün bir araya gəlib. Ukrayna və müttəfiqləri ilə Rusiya təmsilçilərinin qarşılıqlı ittihamlarla çıxış etdiyi toplantının sonunda yekun qərar qəbul edilməyib. Birleşmiş Milletler Təşkilatı Təhlükəsizlik Şurasının Ukrayna ilə bağlı iclası Rusiya və Çinin etirazlarına baxmayaraq baş tutub. Amerika Birleşmiş Ştatları, Ukrayna və bu ölkələrin Təhlükəsizlik Şurasındakı tərəfdarları yenidən Rusiya qarşı sərt ittihamlarla çıxış ediblər. Mövcud vəziyyətə baxmayaraq böhrandan diplomatik çıxış yolunun olduğuna inandığını deyən Vaşinqton təmsilçisi Linda Thomas Greenfield təhdid və hərbi eskalasiya mühitində diplomatiyanın işə yaramadığını da təəssüflə qeyd edib. Avropada üzləşdiyimiz vəziyyət təhlükəlidir. Rusiyanın hərəkətləri BMT nizamnaməsini təhdid altında qoyur. Bu, açıq-aydın sülh və təhlükəsizliyə təhdiddir. Rusiyanın həqiqətən Avropada təhlükəsizliklə bağlı narahatlığı varsa, Birləşmiş Ştatlar danışıqlar masasında bu məsələyə müraciət etmək üçün onlara imkan təklif edir. Yaxın günlərdə Rusiyanın masaya oturmaq və anlaşma əldə edilənə qədər danışıqlar aparmaq sınağı gözləyir. Əgər onlar bundan imtina etsələr, dünya baş verənlərə görə kimin məsuliyyət daşıdığını artıq başa düşəcək. Ukraynanın qurumdakı nümayəndəsi Sergey Kislytsa isə Rusiyanı açıq dialoga çağırıb. Bildirib ki, ölkəsi hərbi münaqişənin tərəfdarı deyil və sülh yoluna alternativ görmür. O, Prezident Zelenskinin Rusiyalı həmkarı ilə görüşməyə hazır olduğunu deyib. Ukraynalı diplomat prinsipial məsələlərdə güzəştə yeri olmadığını da qeyd edib. NATO-ya üzvlük məsələsinə işarə edən Kislytsanın sözlərinə görə, təhlükəsizlik tədbirlərini seçmək kimi suveren hüquqlarının olması ölkəsi üçün prinsipial mövqedir. Bu isə Rusiyanın sorğu-sual edəcəyi bir mövzu deyil. Rusiya qüvvələrinin ərazidə niyə toplandığı sualını müxtəlif forumlarda vermişik. Eyni zamanda Ukraynanın nə Donbas, nə Kırım, nə də başqa bir yerdə hərbi əməliyyatlara başlamayacağı mesajımızı da göndərmişik. Bizim üçün münaqişənin sülh yolu ilə həllinə, habelə suverenliyimizə və ərazi bütövlüyümüzün bərpasına başqa alternativ yoxdur. Bugün Rusiya ölkəmizə qarşı müharibə başlatmaq niyyətinin olmadığını bildirir. Ancaq məsələ Rusiya aqressiyasının yeni mərhələsinin başlamasından gedir. Biz hələ də Rusiyanın hərbi yer dəyişməsinə əsaslı izahlar eşitməmişik. Təcrübəyə əsasən Moskvanın bəyanatlarına deyil, qoşunların sərhəddən çəkilməsi ilə bağlı praktiki addımlara inana bilərik. Rusiya tərəfi isə ittihamları rədd edib. Rəsmi Moskvanın təşkilatdakı daimi nümayəndəsi Vasili Nibenza qarşı tərəfin təmsilçilərinin söylədiklərinə cavabında müharibə təhdidi ilə bağlı müzakirələrin özlüyündə təxribat xarakteri daşıdığını bildirib. Qeyd edib ki, belə çağırışları fərziyyələrini reallığa çevirmək istəyənlər, bunun baş verməsini gözləyənlər qəsdən səsləndirir. Bütün bu müddətdə Rusiyalı siyasətçi və ya ictimai xadimlərin dilindən Ukraynanın işğalı planına dair heç bir təhdid eşidilməyib. Əksinə, biz bu kimi planları rədd etmişik. Bizim Ukraynanın NATO-ya daxil edilməməsi və xarici qoşunların Ukrayna ərazisində yerləşdirilməməsi kimi təhlükəsizlik tələblərimiz Avropada və bütünlükdə dünyada hərbi-siyasi vəziyyəti yaxşılaşdıra biləcək razılaşmanın bir hissəsidir. Birləşmiş Ştatlar və bəzi ölkələrin aktiv şəkildə Ukraynanı silahla təmin etmələrini və bundan qürurla danışmalarını izah etmək çətindir. Bu silahlar asanlıqla mülki əhaliyə qarşı istifadə oluna bilər. Bu isə BMT Təhlükəsizlik Şurasının təsdiqlədiyi yeganə saziş, Minsk razılaşmasının pozulması deməkdir. Çinin BMT-dəki təmsilçisi Çjan Sun isə Kremlə dəstək çıxıb. O, Rusiya qoşunlarının sərhəd ərazisinə toplanmasını beynəlxalq sülh və təhlükəsizliyə təhdid olaraq görmədiklərini bildirib. Qeyd edək ki, Təhlükəsizlik Şurasının toplantısı Birləşmiş Ştatların təşəbbüsü ilə baş tutub. Toplantının yekununda hər hansı rəsmi nəticə, sənəd və qərar qəbul olunmayıb.